İstər kök dünyası alimlərinin inanclar haqqında yazdıkları ümumi kitablarda, istərsə də bizə öyrədilən dərsliklərdə, İslam dininin yaranması, qısa zamanda yayılması və türklərin də öz dinlərindən çıxaraq İslam dinini rahat və kütləvi şəkildə qəbul etmələri təbliğ edilməklidir. Qüdrətli türk dövlətlərinin uzun əsrlər boyu İslam bayraqdarı rolunu oynamasını da fakt kimi göstərmələri iddiaları daha da gücləndirir. Türk İslam birliyinı möhkəmlətmək üçün daha bir nümunə Çinlə Abbasi xilafəti arasında baş verən Talas döyüşündəki qələbə. Bu döyüşdə Türklərin Ərəblərə könüllü yardım etməsi yazılmaqdadır. Bütün bunlar Türk İslam birliyinı möhkəmlənməsi üçün siyasi və ideoloji baxımdan uyğun təbliğat sayla bilər. Lakin Türk tarixində 670-740-cı illəri əhatə edən 70 illik qeybolmuş bir tarix var. Kitablarda bu dövrün siyasi tarixinin qısa araışı verilməklə üzərindən keçilməkdədir. Maraqlı olan odur ki, Taleqan və Cürqan qətləmirlərinin baş verməsi haqqında qaynaqlarda məlumatlar var ikən, bunu türk dünyası tarixçiləri İslam adına gizlətməkdədirlər. Türklər qətl edirdilər. Şəhərlər viran qaldı, sərvətləri talandı, abidələri dağıdıldı. Böyük köç dalğası başladı və minlərlə insan kölə edildi. İslam dininin yaranmasından bu günə kimi elə mənbərlər qalmaqdadır ki, orada türklərin başına gətirilən bütün hadisələr, qətliamlar öz əksini tapıb. Bu mənbələr həm kənardan müşahidə edən müəlliflərin, həm o dövrün saray tarixçilərinin, həm də o dövrdə yaşayan şairlərin yazdığılardır. İslam dini 7-ci əsrin əvvəllərində Ərəbistanda meydana gəlmişdir. Digər dinlərdəki kimi buradada kitabın ayələrin Allah tərəfindən mələklər vasitəsilə nazil olduğu iddia edilir və insanlara təbliğ edilirdi. İlk dövrlərdə insanlar dinə dəvət edilir. Qəbul edənlərin əvvəlki inancları ilə bağlı bütləri, ayin əşyaları məhv edilirdi. Dini qəbul etməyən toplumlarla isə ciddi qarşıdurmalar yaranırdı. İslam dinini yayan peyğəmbərin nəslilə Rəşidün xilafəti adı ilə tarixə keçən dövləti 630-cu ildən məqti ətrafında yaratdılar. Bu xüsusla dini tək ölkələrimdə deyil, qonşu bölgələrə də yaymaq qərarına gəldilər. Bunun üçün işğal əsas idi. Çünki qonşu xalqların da öz inancları var. Asanlıqla yeni dini qəbul etməyəcək. Onlarla savaşacaqdılar. Əsas hədəfləri Cənub Qərbi Asiya, Mərkəzi Asiya və İran idi. Sasanid dövləti bu istiqamətdə böyük mane olmuşdu. İlk hücumları da Sasani üzərinə oldu. 633-cüdən 651-ciyə kimi davam edən döyüşlərdə Rəşidlər xilafəti Sasaniləri bir neçə dəfə məğlub edərək onların hakimiyyəti altında olan bütün torpaqları işğal etdilər və dövlətin varlığına son qoydular. Bu yerlərin tarixi mədəni abidələri, ehtişamlı sarayları, İslam'a zidd bütlər abidələr adlandırılaraq məhv edildi. Sərvətlər ələ keçirildi. İşğal edilmiş ərazilər əmirliklərə bölünərək Ərəblərə iktə olaraq verildi. 761-ci ildən xilafətdə sülalə dəyişikliyi baş verdi və hakimiyyətə əməvilər gəldilər. Xilafətin başına keçər-keçməz bütün uçquqlara ərəb ailələri yaxud da hərbçilərlə birlikdə onların ailələrini də köçürməyə başladılar. Bu həm bölgələrə nəzarət, həm İslam dinini yaymaq, həm də talancılıq məqsədi daşıyırdı. 705-ci ildə isə Azərbaycanın şimalında yerləşən Albaniya dövləti də işğal edildi və Ərəb əmirlərinin idarəçiliyinə verildi. Beləliklə şərqdə Seyhun çayına, şimalda isə Qafqaz dağlarına kimi bir coğrafiyanı əhatə edən dövlətin böyüməsinə nail oldular. Burada atəşpərəst əhaliyə İslam dinini qəbul etdirir, xristianlardan isə sadəcə cizye adlanan can vergi salmaqla kifayətlənirdilər. 725-ci ildə xilafətdə böyük siyahi alınmadan sonra vergi tətbiq edilirdi. Vergilər məhsula görə deyil, torpağın sahəsinə görə alınırdı. Bu kəndlilərlə yanaşı feodaları da müflisləşdirdi və xilafətə qarşı yerlərdə etirazlar başlandı. Bununla kifayətlənməyən ərəblər fərqli bölgələrdə ərəb ailələri köçürərək burada özlərinə həm etnik, həm də dini dairə yaratmış oldular. Dini qəbul etdirmək adı altında ikinci işğal yolu Şimali Qafqazda güdrətli dövlət olan Xəzərlər üzərinə açıldı. Ərəblər onları hələ albanlarla müharibələrdən tanıyırdılar və xilafətin şimal sərhəddi üçün təhlükə görürdülər. Onlar Xəzərlərə İslam dinini qəbul etdirib, Qara dənizə çıxış əldə etməklə Bizansa həm də dəniz yolu ilə zərbə vurmaq niyyətində idilər. Uzun sürən müharibələr, hətta Bizans hümlələri Xəzər dövlətini zəiflətdi və onlar xilafətə məğlub oldular. Lakin ərəb qoşunları mərkəzə hasilədə yörüşlərdə olduqlarından Burada sadəcə ordu yerləşdirib, vergələr almaqla məşğul oldular. Musai Kalanqatlı yazır ki, Xəzərlər üzərində qələbədə artıq müsəlman olmuş, Alban hakimi Aran Şahbadçaqan da öz ordusu ilə iştirak etmişdi. İslam dininin meydana gəldiyi və dövlətin yarandığı dövrdə birinci Göy Türk dövləti dağıldı və türkələr arasında bir ayrılıq dalğasının əsası qoyuldu. Onlar qollara ayrılaraq Ötxanlarını elan edir, ticarət qervanlarına qoşulur. Yeni qazancları axtarırdılar. Mərkəzi Asiyada türkler isə soqların köməyi ilə maneliyi qəbul edərək otnak həyata keçmişdilər. Onlar pambıq əkir, becərir və ipək yolu vasitəsilə İrana, oradan da Bizansa satırdılar. Köyük imperatorluğunun zəiflədiyi bir dövrdə Ərəblər Asiyada fəallaşmağa başladılar. Ərəblərin "Ət-Tarixü'l-Həriri" adlandırdıqları ipək yolu ticarəti Bu bölgə xalqları üçün böyük qənimət deməy idi. Ona görə də bölgədə fəallaşan siyasi birliklərin ilk səfəri İpək yolu üzərindəki nəzarəti ələ keçirməklə ticarəti tənzimləmək, gəlir əldə etmək idi. Ərəblər bu məqsədlə dövlət yaranan gündən Ceyhun çayı ətrafına asayili ordular göndərmişdilər, lakin bölgədəki güclü türk birliklərinin olması onları geri qayıtmağa vadar etmişdi. Beləliklə ərəblərin türk yurdlarına hücumlarının 3 əsas məqsədi vardı. Yeni dini yaymaq, qənimət halə keçilmək və dövlətin yaşanması üçün ticarət yollarını ələ keçirməklə onlara nəzarət etməyi idi. İslam dininin türklar arasında tam yayılması 5-6 əsr çəkdi. Dini onlar arasında yaymaq üçün Rəşidə Xəlifə Osmanlı dövründə 3000-ə yaxın ordu Ceyhun çayının ətrafına gəlsə də, ərazidəki türk bəylikləri onları məğlub edib geri qaytara bildilər. Əsas İslamlaşma siyasəti Əməvlərin dövründə baş vermişdir. Xəlifə Məviyyənin əmri ilə bütün maneələri aşaraq mərkəzi Asiyanı ələ keçirmək yolunda mübarizəyə başlayan Əmir Həccaz tərəfindən Xorasan valisi təyin edilən Quteybə ibn Müslim bölgədə İslamlaşdırma adına olmazın qətləmlər təöyrətmişdir. Bu haqda Ərəb müəllifi Təvəri daha geniş məlumat verir. Heybənin dəvət göndərmədən Xorasan xalqını silah gücü ilə dinindən döndürüb İslamı qəbul etdirməsi, evləri təlan etdirib, küt adlandırdıqları mədəniyyət abidələrini dağıtdırması qonşu boyları bəylikləri narahat etmişdi. Xorasan qətliamından sonra Heybənin planı Ceyhun çayı ətrafına yürüş idi. Burada strateji mövqeydə yerləşən Tuxaristan adlı kiçik ölkə və onun önəmli, zəngin, adı qaynaqlarda Tələkan, Talekan, Talkan kimi keçən şəhərləri vardı. Şəhəri təslim etmək istəməyən qüvvələr pərəmpərən salınıb məğlub edildilər. Bu zaman Tələkan valisi qırğınları dayandıracağı təqdirdə böyük miqdarda xəras təklif etsə də, Küteymə qəbul etmədi. Tələkan şəhərində 40 min sakin qılıncdan keçirildi. Kəsilmiş başlar Həccəza göndərildi, bədənlər isə Ceyhun çayına atıldı. Bu ilk orta əsrlər tarixinin ən dəhşətli qətliamı idi. Sağ qalmaq üçün İslamı qəbul edən Asaylı xalqdan əmin olmaq üçün isə evlərə Ərəblər yerləşdirilirdi. Bölğənin tanınmış türk hökmədarı Nizək Fəryab, Bəzdən və Gülğan hökmədarlarını Quteybəyə qarşı mübarizəyə dəvət etdi. Belazuri Fitul əsərində məlumat verilir ki, bu bölğənin xalqı Nizəyin çağırışına cavab olaraq Quteybəyə qarşı birləşmək qərarına gəlmişdi. Lakin bu birlikləri də məğlub edən Quteybə bəlkəndə doğru yola çıxdı. Bəkind Səmərqənd və Buxaraya gedən yolun üzərində yerləşirdi və bu şəhəri ələ keçirməklə o böyük bir qənimətlərin astanasına gəlib çatırdı. Bəkində rahatlıqla daxil olan Tükeybə insanların qarşısında haram hesab etdiklər abidələri dağıtdırdı. Əhaliyə İslam dinini qəbul etdirdi. Qəbul etməyən insanlar məhv edildilər. Lakin köməyə gələn Çoq ordusu arxadan onları mühasirəyə aldı. Qanlı döyüşdə Çoqları məğlub edən Tükeybə Digər şəhərlərə də qüdrətini göstərmək üçün bəlkəndə də daha bir qəddiyəm törətdi. İbn Haldun yazır ki, böyük qənimət halə keçən Küteybə onları xilafət sarayına göndərərək özü isə məfşəənə döndü. 708-ci ildə Buxara üzərinə səfərə çıxan Küteybə ciddi müqavimətlə üzləşdi. Şəhəri Qibac Xatun adlı türk idarə edirdi. Cəhər müdafiə olunurdu və bu xəbər Həccəcə yetişincə Kütəybəyə şəhəri ələ keçirməmək, dönməmək əmrini verdi. Buxaranı işğal etmək çox çətin oldu. Bir neçə ay çəkən döyüşlərdən, mühasirələrdən sonra şəhər ələ keçirildi. Burada yaşayan türkçülər daha mədəni və öz dəyərlərinə sadiq idilər. Onlara dini qəbul etdirmək çətin olmuşdu. Bunun üçün də Kütəybə Buxarada məscid tikdirmək qərarına gəldi və dörd ilə burada böyük bir məscid tikdirdi. Yenə də xalqın çox hissəsi İslamı qəbul etmədi. Bundan sonra Kütəybə Namazə gələnlərə hər gün 2 dinar təklif etdi. Xalq bunu da qəbul etməyincə Buxaraya ərəb ailələr köçürülürdü. Xəzinəni də ələ keçirən, xalqı ac susuz qoyan Küteybə bununla daqanə olmayaraq əskərlərinə evlərə gələrək yağmalama əmri verdi. İslamı qəbul edənlərin evlərinə isə hər evə bir ərəb yerləşdirərək dinin rituallarına əməl edib etmədikləri yoxlanılırdı. Az sonra Səmərqəndin işğalı ilə Küteybə Çin sərhədinə yaxınlaşmış oldu. 715-ci ildə Kitaybənin ölümündən sonra Xorasan valisi olan Yezid Məhəllə Gürgən üzərinə hücuma keçdi. Ərazidə söz sahibi olan Süllü xanadanını yixaraq burada böyük qətliam törətdi. Müəlliflər burada da 40 minindən çox insanın qətl edildiyini yazırlar. Gürgən ərəb ordularının ikinci qərəngəci olan bölgə xanına gətirildi. Abbasilər zamanı isə burada xırda əmir idarətçilikləri hökm sürürdü. Bu haqqda İbn Əl-Əsil Əl-Kamil fi Tarix əsərində məlumat vermişdi. Türklərin islamlaşdırılmasına dair digər bir mənbə isə Əbu Osman Əl-Cahizin Türklərin fəzilətləri əsəridir. O burada türklərin cəsarətindən, ərəblərə qarşı mübarizəsindən geniş danışırdı. Tülta Ət-Türkinin Tarix Əl-Xaricini öldürməsini xatırlayaraq belə yazırdı: "Türk bədəninin at belində bir ağırlığı" Yerdə isə hənəltisi yoxdur. Bizim süvarilərin qarşısında görə bilmədiyini türk süvarisi arxasında görürdü. Onlar ərəbləri ov, gözlərini isə pəbir sanırdılar. Əsərin digər diqqət çəkən məşhur olan əhvalatı isə Xorasandakı ərəb əmiri Cüneyd Əbdurrahman ilə türk xaqanının qarşılaşması və dialoqudur. Müəllif qeyd edir ki, xaqanın duruşu və zəhmə Əbdurrahmanı qorxuya salmışdır. Onların arasında keçən dialoqdan sonra Cinayət öz silahdaşlarına demişdi: "Mən ondan dərəkəli, cəsur, güclü bir hökmüdar görmədim. Biz onunla xeyli danışdıq. O ancaq danışırdı. Başqa cür yerindən tərpənmirdi." Beləliklə, Əməvi fəlavətin din uğrunda törətdiyi qırğınlar yaxud da damçıqlara getmələri yenə də türkləri islama bağlaya bilməmişdi. Zəkiriyyə kitabçı Təbəriyə istinadən yazır ki, "İslamı qəbul edən azsaylı türklər vardır ki, Onlar da sadəcə yaşamaq üçün müsəlman olmuşdular. Bunları görən əməvilər xristianlardan ağlancan vergisini türklərdən də almağa başladılar. Beləliklə 750-ci ildə Əməvilər xilafəti Abbasilərlə əvəz olundu. Onlar əmirlərin yerlərini dəyişməkdə və yeni idarəçilik həyata keçirməkdə ikən, Mərkəzi Asiyada bir Çin basqını qaçılmaz olmuşdur. Bu zaman şərqdə Göktürk dövləti devrilmiş və xanedanı bərpa etmək istəyənlər indiki Qırğızstan ərazisindəki Talas şəhərində toplaşmışdılar. Çin isə onların üzərinə böyük bir ordu ilə Kausiye adlı sərkərdəsini göndərdi. Çetin vəziyyətdə qalan türkələr Abbasi xilafətindən kömək istədilər. Talas çayı sahilində baş verən döyüşdə Ərəblər və Türklərin birliklərı Çinlər üzərində böyük qələbə qazandılar. Bu döyüşdə Ərəb sərkərdələri türk süvarilərinə heyran oldular. Və beləliklə, Xilafətlə Türk bəyləri arasında dostluq yarandı. Bu istə münasibət tədricən Türk ordubaçılarının müsəlman Ərəb ordusuna cəlb olunması ilə nəticələndi. Eyni zamanda Əbbasi xəlifəsi Əməvlər dövründə Türklərə tətbiq olunan tiziyə verilkisini ləğv etdi. Həmin bu Türk süvariləri sonradan Xilafət tərkibində Tülünlər adlı dövlət də yaradacaqdılar və Türk dövlətçilik ənənəsi ilə Ərəb ənənəsinin sintezi ortaya çıxacaqdı. Talas döyüşündən sonra Qalxb türk tayfaları könüllü olaraq İslamı qəbul etdilər. Bu ənənə Qara Xanlılar, Qəzvinlilər və Oğuz Səciuqlarla davam etdi. İslam dini öz qüdrətli dövrünü də Məss Səciuqların dövründə yaşadı. Xəlifə Səciuq Sultanına dinin təməli anlamını verən Hüknəddin ləqəbinə vermişdi. Nəticə olaraq qeyd edək ki, İslam dininin türklar tərəfindən kütləvi qəbulu Əməvlərin hakimiyyətindən 100 il sonra başlayaraq 13-cü əsərə kimi davam etmişdi. Yəni ərəblərin 100 min türkün canına qıyması, mədəniyyəti vəhşicəsinə məhbet etməsi də onlara dini sevdirə bilməmişdir. Türklər bu dini qəbul edərkən öz mədəniyyətlərini qaçsalar da, Osmanlı dövləti dövründə tam ərəb mədəniyyəti üstünlük təşkil etmişdir. Yeni din türləri arasında bir ayrı-seçkilik də salmışdı. Məzheblərin, təriqətlərin ortaya çıxması ilə bu ayrılıqlar daha da sürətləndi.